Sabahınız xeyir olsun Serdar və Kübra. Bizi izləyən tamaşaçılar da salamlayıram. Bugün, yəni dekabrın 12-si həm Azərbaycanın bütün bölgələrində, həmçinin də ölkədən kənarda Heydər Əliyevin, Ulu Öndərin ruhu ehtiramla yad edilir. Düz 20 il bundan əvvəl Heydər Əliyev əbədiyyətə qovuşmuşdu və xalqımız həmin günü böyük hüzünlə yaşayırdı. Elə bu gün də Fəxri Xiyabanın üst tutan insanların sayı çoxluq təşkil edir və həmin insanların içərisində 20 nömrəli məktəbin şagird və müəllim heyəti də var və onlardan müəllim heyətindən olan Könül xanım bizim yanımızdadır. Salam Könül xanım, sabahınız xeyir olsun. Könül xanım, ümumiyyətlə Heydər Əliyev isini şagirdlərinizə necə aşılayırsınız və Heydər Əliyev haqqında öz fikirlərinizi bildirəsiz, zəhmət olmasın. Salam, hər birinizi salamlayıram. Dünyada adı dövlətçilik rəmzinə çevrilən çox az siyasi lider var. Heydər Əliyev təkcə tarixə yazılan deyil, tarix yazan şəxsiyyət olmuşdu. Nadir idarəçilik və liderliyi qabiliyyətinə, fitri istedada, yüksək vətənpərvərlik hissinə malik olan ulu öndərimizin həyat yolu hamımız üçün nümunədir. Eyni zamanda ötən əsrin 70-ci illərindən başlayaraq keçən müddət ərzində o daim təhsilə önəm vermişdi. Deyirlər ki, dünyanı dəyişmək üçün ən güclü silah təhsildir. Heydər Əliyev isə təhsil millətin gələcəyidir deyərək vətən övladları yolunda iqtisadi potensialın insan kapitalını çevirməyi önəmli bilmişdi. Və mən dünyada müəllimlə yüksək ad tanımıram deyərək bu yolda ən çox müəllimlərə güvəndiyini bildirmişdim. Və biz də ümumili liderin həyat yolunu şagirdlərimizə aşılayırıq və daim deyirik ki, biz fəxr edirik, fəxr etmişik və fəxr edəcəyik ki, biz Azərbaycanlıyıq. Bəli, bax, başqa nə fikirləriniz var Heydər Əliyev haqqında? İstəyərdim onu bizimlə bölüşəsiniz. Ümumiyyətlə, Heydər Əliyevin Azərbaycan siyasətindəki rolu ilə bağlı istəyərdim öz fikirlərinizi bildirəsiniz. Deməli, bilirsiniz ki, 1993-cü ildən Heydər Əliyev xalqın tələbi ilə rəhbərliyə qayıtmışdı və bu keçən müddət ərzində Azərbaycan əgər bugün bu qədər çiçəklənən bir ölkədirsə, burada ümumili liderin rolu danılmazdı. Və biz təhsil işçiləri olaraq daim onun həyat yolunu şagirdlərimizə öyrədirik. Onun keçdiyi siyasət və həyat yolu hər birimiz üçün həqiqətən də nümunədir. O dahi bir şəxsiyyət idi. Və elə dahi şəxsiyyətlər var ki, o əbədiyyətə qovuşur. Həqiqətən də o hər birimizin qəlbindədir. Allah rəhmət etsin. Bəli, sözsüz ki, Heydər Əliyev Azərbaycan tarixində iz qoyan və sözünü demiş liderlərdən idi. Bir daha ruhun şad olsun, ulu öndər. Bizdən bu qədər.